Şifahi xalq ədəbiyyatından bugünümüzdə xeyli atalar sözləri, deyimlər, bayatlar gəlib çıxıb. Amma təkcə xalq deyimləri yox, gözəl qədim adət-ənənələr də bugün bizimlədir. Yaddaşımıza günümüzə daxil olub. Bugün Qubalılar Qudyal çayın sahilinə yığışır, bayramdan qalan səmənləri çaya atır. Novruzdan 13 gün sonra, aprelin 2-sində bayramda cücərdilən səməni çaya atıb, ürəyində arzu niyyət tutmaq Qubanın xalqdan gələn qədim adətlərindəndir. Əlində səməni tutmuş yaşlı qadınlar, qız gəlinlər, gənclər Qudyal çayın sahilinə gəlib suya səməni atırlar. Səməni atdıqda niyyəti arzusu Çin olan adamların növbəti aprelin 2-sində axar su üstünə gəlib cəmaata şirniyyat konfetini oğul paylamağı da bu qədim adətin yaşanan tərkib hissəsidir. Nəvəsinin əskərdən salamat gəlməsini, qızının ana olmasını, oğlunun tələbə olmasını arzulayan xeyli insan bugün çay üstündə konfet paylamaqda idi. Axar suya atılan buğda dənələri həm bolluğa, həm bol ruziyə, bərəkətə işarə kimi də yozulur. Axar su onsuz da Novruzda saflıq, şəffaflıq, bolluq rəmzi olub. Aytəs Mürsəlova, Emin Kərimov, Dünya TV.